Kadrda gördüyünüz bu ağsaq qalb 1-ci Qarabağ müharibəsi şəhidləri Qoşqar və Eldar Məhərrəmovun atası Mahur Məhərrəmovdur. 30 ildir iki oğul itkisinin acısı ilə yaşayan 90 yaşlı Mahur kişi bir aydan artıqdır ev dərdi də çəkir. Buna səbəb Qubanın Uzgar dərk kəndindəki evinin ötən ayın 13-ündə yanğın nəticəsində tamamilə yanmasıdır. Günlərdir yanmış evin qalıqlarına baxıb ürəyi közə dönən Mahur Məhəmmədov 13 ildir mənzil növbəsində olmasına baxmayaraq aidiyyəti qurumların biganə münasibətindən dile gələnir. Ay 90 yaşa bax Ha, çıx da, çıx da. Sistem nə hərdə gəlir. Bu da olsa yarçaq ardış. Verdim mən bir gecə soba sərhəzində qışlarımı da çıxıb ki, döyüləsən verdim. Vermədin. Vermədin. Gedirəm, gedirəm. Ayda birisəri var ki, daim bax boşdur. Ha, səni nəyi kim verbilər? Ayşə heçəsə ver, aləzirə də xərot gəlmişəm yarəsi ti penələ. Atəş Olar da arxeydonda. Yüz faytar arxeyda. 7 nəfərliyi ailənin yarısı hazırda həyətdəki yarım tikilidə, digərləri isə qonşuda qalırlar. Onları ən çox narahat edən qarşıdan gələn qış fəslində harada yaşayacaqlarıdır. İstəyim od ki gəlib buranı tiksinlər. Tiksinlər bizdə başı bu gün səhər qarı yağacaq, biz harca qalacağıq, nə vaxta kimi qonşuda yatacaq. Yatmağa yerimiz yox, oturmağa yerimiz yox, o köcəkçi də qalib əldə ayaqda. Bu gün səhər tutaq ki yıxıldı öldü. Baxın, hardan götürmək lazımdır. Mən özüm də 2-ci Qarabağ müharibəsində iştirakçıyəm. Kəlbəcər orduda gedən döyüşlərdə fəal iştirak edəmişəm. Arteriyada olmuşam, Murovdaq istiqamətində. O iştirak edəmişəm. Yəni bizim bevin yanması səbəbi ilə qaz bolan alışması nəticəsində oldu. Qaz bolan alışmasında mən özüm evdə yatmışdım. Yəni mənim xəbərim olmayıb, özüm yanğının içində pəncərədən çıxıb qatmışam belə nə tərtib. Bir dən camı götürüb quru camı götürüb qoymuşam. Yəni bu dövlətdən də xahişim budur ki, bizə bir köməkdarlıq eləsinlər. Heç bir elə imkanımız yoxdur ki, yəni bu evi tikəydə, nə burda, nə orada. Babam da 13 ildir ev növbəsindədir. Nə o evi verən var, nə də indi burada gəlib bir köməkdarlıq eləyən var. Dərçən sakinləri isə bildirirlər ki, şəhid ailəsi üçün evin tikintisinə imkanları daxilində köməkli göstərməyə hazırdılar, lakin bunun üçün dövlət dəstəyinə də ehtiyac var. O çox nəziyyətlə o balaların saxlayıb böyütmüşdür. Mal dalınca getməklə, kolxozdə, saxoxzdə işləmənin nəziyyətlə balalarını dağ yerində saxlayıb böyüdüb, vətənə qurban verir. İndi vətən də mən xahiş eləyirəm dövlətimizdən bu kişinin heç olmasa evin tikib üstün vursunlar. Qalanın için bu qapı, qonşu, qohum, övlad kömək elib için başın qarə qabaqdan qarlı qış gəlir. Bu kişi ailə hava kimi qonşuda gedib yatacaq. Belə şey olar. Yanğın nəticəsində evsiz qalan şəhid ailəsinin mənzil problemi ilə bağlı ilk olaraq Quba rayon icra hakimiyyətinə müraciət etdik. İcra hakimiyyəti başçısının səlahiyyətlərini müvəqqəti icra edən Tariel İbrahimov bildirdi ki, hadisədən sonra Dərk kəndində şəhid ailəsi ilə görüş keçirilib. İcra hakimiyyəti tərəfindən ailəyə 2000 manat yardım edilib. Həmçinin ailənin vəziyyəti nəzərə alınaraq evin tikintisi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyindən isə bildirildi ki, Nazirlik tərəfindən imtiyazlı kateqoriyadan olan şəxslər üçün fərdi yaşayış evləri vətəndaşın təqdim etdiyi torpaq sahəsində inşa edilir. Ötən müddət ərzində fərdi yaşayış evinin tikilməsinə görə şəhid atası Mahur Xanoğlan oğlu Məhərrəmov tərəfindən Nazirliyə torpaq sahəsi təqdim edilməyib. O ki, qaldı şəhid ailəsi üçün hazırki ərazidə mənzilin tikintisinə bununla bağlı yaxın günlərdə Sosial Xidmətlər Agentliyi klinin əməkdaşları əraziyə baxış keçirəcək və yerində qiymətləndirmə aparıldıqdan sonra müvafiq qərar veriləcək. Ümid edirik bu proses çox da uzun çəkməyəcək. İki oğlunu vətənə qurban verən 90 yaşlı Mahur Məhərrəmov bu qışı digər ailə üzvləri ilə birlikdə yeni mənzilində keçirəcək.